Kəndin mərkəzinə yaxın paket kupçalı 2 otaqdan ibarət belə bir ev, dəyərli izləyicilər, satışa çıxıb. Bütün kommunallar daimidir, sot yarım içərisində. Bu hissədə yerləşir deməli hamam otağı, sanitar qovşaq və ev özü də bu hissədədir. Belə bir üzüm talvarına qədər mövcuddur. Darvazası yoxdur, yəni kiçik qapıdır. Böyüdü darvaza da yerləşdirmək mümkündür. Suyun sayğacına qədər var idi. Bura həm giriş hissəsidir, həm də mətbəxdir və onu deyim ki, mətbəx mebeli də evdə qalır. Bura belə bir birinci qonaq otağıdır. Bura isə yataq otağı, dəyərli izləyicilər, gördüyünüz kimi kombisinə qədər mövcuddur. İsti sistem kombidir, xətləri var və radiatorlar da qoyulub gördüyünüz kimi. Evin qiyməti deyilir 45 min manata. Sənəd paket kupçadır. Yerləşmə yeridir ki, Maşdağının mərkəzdən çox yaxındır. Əlaqə nömrəmiz aşağıda və səhifədə mövcuddur. Bu və digərləri tanış olmaq istəsəniz, səhifəmizə daxil olub baxa bilərsiniz. Bizi də unutmayın. Sağ olun.